Salam dostlar, Meksikanın Guadalajara şəhərindəyəm. Gəlin şəhəri bərabər kəşf edəyim. Guadalajara Mexikodan sonra Meksikanın ikinci ən böyük şəhəridir. Ətraf ərazilərlə birlikdə şəhərin əhalisi 5,3 milyondur. Guadalajara mərkəzi və Latin Amerikasının önəmli texnologiya və maliyyə mərkəzidir. Meksikanın Silikon Vadisi adlanan Guadalajara, ölkədə proqram təminatlarının, həmçinin elektron və rəqəmsal komponentlərin əsas istehsalçısıdır. Bununla yanaşı şəhər həmçinin Meksikanın önəmli tarixi və mədəni mərkəzidir. Şəhərdə olan çoxsaylı tarixi abidələr, kilsələr və muzeylər də elə bundan xəbər verir. Mariachi musiqi mədəniyyəti, həmçinin dünyada məşhur olan tequila içkisi də öz başlanğıclarını məhz elə bu ərazidən götürür. Şəhərdə ən soyuq temperatur dekabr və yanvar aylarında olur, 12-17 dərəcə ətrafında. Ən isti temperatur isə apreldən iyuna qədər olur, təxminən 25-30 dərəcə arası. Ümumilikdə iqlim mənim fikrimcə çox əlverişlidir. Mən də Guadalajara'ya bir neçə günlük gəldim və çalışdım ki, vaxtımdan səmərəli istifadə edim ki, sizə şəhərin maraqlı ərazilərini göstərim və faydalı məlumatlar verim. Beləliklə, bu videoda. Guadalajara'nın tarixi zənginliyi, muzeylər, katedrallar, teatrlar. Meksikanın ən böyük ənənəvi bazarlarından biri olan Mercado Libertad. Şəhər boyu gəzinti və yerli rəqqasların ifası. Mariachi musiqisi. Guadalajara'nın yerləşdiyi Jalisco ərazisində istehsal edilən və dünyanın ən populyar içkilərindən biri olan tequila. Şəhərin metro sistemi. Və sonda qısaca şəhərin gecə həyatı. Düşündüm ki, bir çoxlarınıza maraqlı olar ki, etdiyim səfərlər zamanı harda və necə yaşayıram. Xaricə səfərə çıxanda adətən oteldə yox, Airbnb-də qalıram və bu səfər də istisna olmadım. Airbnb-də sifariş etdiyim bu mənzilin 4 gecəsi üçün 180 dollar ödədim. Mənzil kifayət qədər rahat idi. Yeganə mənfi cəhət isə kondisionerin olmaması idi. Mənzilə 5 ballı sistemlə 4 bal verirəm. Şəhərdə düz 22 muzey fəaliyyətdədir. Onlardan ən məşhuru isə arxamda gördüyünüz Hospicio Cabañas adlanan muzeydir. Tikintisi 1796-cı ildə başlanan bu tikili uzun illər yetim, kimsəsizlər və yaşlılar üçün sığınacaq evi olmuşdur. 1912-ci ildə dövlət məşhur memar olan José Clemente Orozco-nu bura dəvət edir ki, o tikilinin daxili divarlarında freskaları, yəni rəsm əsərləri çəksin. Onun yaratdığı sənət əsərləri buranı məşhur edir və 1980-ci ildən etibarən bura muzey kimi fəaliyyətə başlayır. Hazırda isə bu muzeydə divar rəsimləri ilə yanaşı bir sıra başqa müasir incəsənət nümunələri də saxlanmaqdadır. Şəhərin ən məşhur dini məbədi isə arxamda gördüyünüz Guadalajara katedralıdır. 1618-ci ildə tikilmiş bu katedral şəhərin mərkəzi meydanında yerləşir. Onu da deyim ki, məbədin güllələri orijinal deyil. Zəlzələ nəticəsində sökülmüş güllələr 19-cu əsrdə bir daha tikilir. Daxildən isə məbəd gördüyünüz kimi Katolik kilisəsinə xas üslubda inşa edilmişdir. Katedralın yanında isə Guadalajara'nın digər simvolik tikillərindən biri Teatro de Gallardo yerləşir. 1866-cı ildə tikilmiş bu teatrda bugünkü gündə də operalar və bir çox başqa tamaşalar keçirilir. Ərazidən bir qədər cənubda isə Mercado Libertad yerləşir ki, bu da Meksikanın ən böyük ənənəvi bazarlarından biridir. Mən də bazara gəldim ki, alınıb satılan məhsullarla tanış olum. Bazar həqiqətən də böyük ərazini əhatə edir və elə təəssürat oyanır ki, burada istənilən məhsulu əldə etmək mümkündür. Ən xoşuma gələni isə rənglərin müxtəlifliyidir. Ümumiyyətlə, Meksika mədəniyyətinə xas olan rəngarənglik
Hətta buranın bazarlarında da öz əksini tapır. Şəhərdə gəzinti üçün bir çox maraqlı ərazilər var. Mən isə mərkəzdən bir qədər cənub-şərqdə yerləşən Tlakepak adlanan əraziyə gəldim. Sözün açığı bu gəzinti çox xoşuma gəldi. Küçə boyu gəzişən insanlar, ətrafda isə kafe, restoranlar, həmçinin butik mağazalar. Gəzintinin sonunda isə yerli Meksikan rəqslərinin ifaçıları ilə rastlaşmağın lap yerinə düşdü. Bu üç gəncin qılıncla ifa etdiyi rəqs isə xüsusilə diqqətimi cəlb etdi. Meksikada və dünyanın bir çox yerlərində məşhur olan mariachi musiqisi də öz başlanğıcını bu ərazidən götürüb. Mariachi musiqisi dedikdə nə nəzərdə tuturam? Bəzi kinolarda bəlkə də görmüsünüz, oğlan qızın qəlbinə yol tapmaq üçün onun pəncərəsi altında serenada sifariş edir. Həmən o serenada elə mariachi musiqisinin bir növüdür. Guadalajara'da Plaza de los Mariachis adlanan ərazi var ki, orada tez-tez mariachilərin canlı ifasını görmək olur. Gəlin biz də gedək, görək canlı ifaçıları tapa bilirik. Plazada həqiqətən də çoxlu sayda mariachiyə rast gəldim. Onların bir qismi iş başında, digərləri isə öz növbələrini gözləməkdə idi. Burada istənilən şəxs musiqi sifariş edə bilər. Hətta sifariş edilmiş musiqi sədaları altında canlı ifadə etmək olar. Misal üçün gördüyünüz bu cavan kimi. Düzü onun əhvalatını bilməsəm də, təxmin etmək olar ki, sevdiyi xanımdan yox cavab alıb, içkiyə pul əsirgəməyib və hazırda öz kədərini musiqi ilə ifadə edir. Guadalajara üçün normal bir haldır. Daha çox rast gəlinən isə bu cür ailəvi yığıncaqlardır ki, adətən bu yığıncaqlarda ailə sahibi musiqi sifariş edir və mariachilər iş başına keçir. Guadalajara haqqında danışıb tequila haqqında danışmamaq düzgün olmazdı. Mən də şəhərdə yerləşən çoxlu saylı tequila muzeylərinin birinə gəldim. Əldə etdiyim məlumatlardan biri o oldu ki, tequila məhz Guadalajara'nın yerləşdiyi Jalisco regionunda meydana gəlib və hal-hazırda da bütün dünyaya ixrac olunan bu içki yalnız bu ərazidə istehsal olunur. Maraqlıdır ki, Guadalajara'dan təxminən 65 kilometr məsafədə tequila adlanan şəhərci mövcuddur. Bu şəhərdə hər il 300 milyona yaxın mavi agave bitkisi becərilir ki, tequila içkisi də məhz elə o bitkidən hazırlanır. Guadalajara'da istənilən restoran və barda bu içkinin onlarca müxtəlif çeşidini tapa bilərsiniz. Hey,
Qadalaxara'da da Bakıda olduğu kimi metro fəaliyyətdədir. Buradakı metro 3 xətt üzrə fəaliyyət göstərir və 48 stansiyadan ibarətdir. Düşündüm ki, sizə də maraqlı olar ki, dünyanın başqa ölkələrində metro stansiyalar necə olur və ona görə Qadalaxara metrosunu sınaqdan keçirmək qərarına gəldim. Bakı metrosundan fərqli olaraq, Qadalaxara'da qatarlar həm yeraltı, həm də yerüstü hərəkət edir. Ümumilikdə Qadalaxara metrosu Bakı metrosuna oxşayır. Əsas fərq isə arxitektura və incəsənət baxımından stansiyaların çox daha sadə olmasıdır. Sonda isə bütün gəzdiyim şəhərlərdə olduğu kimi Qadalaxaranın da gecə həyatı haqqında qısaca danışacağım. Qadalaxarada bar və klublar əsasən mərkəzə yaxın olan Avenida Çapultepec boyu cəmləşmişdir. Burada hər növ musiqiyə uyğun klub tapa bilərsiniz. Misal üçün reggaetonu sevirsinizsə, Coco adlanan kluba gedin. Əgər elektro musiqini sevirsinizsə, onda məsləhət görərdim ki, Bar Americas adlanan kluba gedəsiniz. Yox, əgər latın musiqisini, salsa və ya kumbiyanı sevirsinizsə, onda Queen adlanan kluba baş çəkməniz məsləhətdir. Klublara giriş də mənim təcrübəmə əsasən kifayət qədər ucuzdur. Qadalaxarada restoran və barlar gecə 1-2-yə qədər, gecə klubları isə gecə 4-5-ə qədər çalışır. Lakin gecə küçədə tək gəzməyiniz yaxşı fikir deyil. Məsləhət görərəm ki, klubdan çıxmazdan öncə Uber sifariş edəsiniz ki, sizi birbaşa evə gətirsin. Qadalaxara haqqında bu qədər. Növbəti görüşlərə dək. Ümid edirəm ki, qısa vaxt ərzində sizlərə şəhər haqqında bacardığım qədər ətraflı və faydalı məlumat çatdıra bildim. Növbəti görüşümüz isə Meksikanın ən populyar turistik mərkəzi olan Cancun'da olacaq. Bugünlük isə bu qədər. Özünüzü qoruyun.